Şəkildə çevirək A nöqtəsində AB və AC toxunanlar çəkilmişdir. 7 parçası M nöqtəsində çevirəyə toxunur. AD 12-dir. A'dan D'yə 12-dir. AY 15, YM 3 olarsa MD'ni tapın. MD'yə 1x deyək. Və tam bura çevirən mərkəz olsun və mərkəzlə A nöqtəsini birləşdirsək, toxunanlar yəni AB AC-yə bərabər olduğu üçün burada mərkəzi olaraq götürsək, AO tənbölən alınır. Əgər tənböləndirsə, tənbölən xassəsinə əsasən A7 üçbucağında tənbölən xassəsini tətbiq edək, belə deyək. Deməli, alınmalıdır. Tənbölən üçbucağın tərəflərini ona mütənasib olan parçalara böldüyü üçün 15-in 3-ə nisbəti bərabər olmalıdır 12-nin x-ə nisbətinə. 15-i 3-ə böldükdə 5 düşür. Deməli, 12 bölünsün x 5 olmalıdır. X də bərabərdir 12 bölünsün 5. Bu da 2,4 alınır.